Hörmədi vətəndaş. Bugünkü leksiyalarımızı başlayırız. Leksiyada sizə hazırız. Washington'da sözləyimiz. Bugün çizlağ iş kimin? 24-ci yıl. 8-ci ayının 20-ci günü. Həb digə səyşənbə vətəndaş. Tünkilətini etqanda məsələ vəziyyət doğrusu isə Amerika Qoşmuş Ştatlarda. Amerika Demokratlar Partiyası, Amerika Qoşmuş Ştatları Demokratlar Partiyasının yıllık, yəki saylam dəvridir ki, partiya vəkillərinin qorultayı çakırıldı vətəndaşlar. Bu qorultayda Prezident Joe Biden aitə dağdoğuluq. Şündaqlı hissiyatçan bir xil ayacan çirmi olgan əhvalasıdır ki, notqını sözlədi. Bu notqada Prezident Joe Biden hazır növbəti ki, Prezident Joe Biden'nin muavini Kamala Harris şündaqlı növbətdə aldığımızdaki bir işgayişidir, 101 dəqan, yəkürə yapıq çıxıdıqan Amerikadaki çoğun saylam rekabətdiki qatnışı şərpsidir. Məsələn, namzat, şükə partiya namzatı, Cumhuriyetçilər Partisi namzatı, Donald Trump, Demokratlar Partisi namzatı, növətdiki muavun Prezident Kamala Harris, bu doğruda həm şənşlik və xoşallınarlıq bir keyfiyyat içi də. Şündaq nutuq sözüldü. Bugün vətəndaşlığı biz, muşu doğruda bir parça leksiya sözləyimiz vətəndaşlar. Bu leksiyanın mavzusu mündaq. Prezident Joe Biden hissiyatlıq. Bir ahval astada ayrılış notqı sözlədi və notqada mavun Prezident Kamala Harris'ni Amerikada Demokratlar Partisinin kəlgisi dəb maqdədi. Mavzulu xəbər 8-ci ayının 20-ci günü Amerika Vazdan Xitay Tili proqramımız ilan qılındı xəbər. Mündaq başlandı. Amerika Qoşmuş Ştatları Prezidenti Joe Biden 8-ci ayının 19-cu günü düşənbə. Demokratlar Partisi Məmləkətlik Vəkillər Qurultayıda həyəcan bilən ayrılış notqı sözləb. Yəki xoş uşaş, həyəcan bilən xoş uşaş notqı sözləb. Prezident Joe Biden notqada Kamala Harris Amerikada demokratiyanı qoqdaşlayan ən zor ümididir. Ayrılış deyinimizdə Prezident Joe Biden hazır ayrıldı deyəlik əməz vətəndaş bu kilərcili. Birinci ayının 19-cu gündük iş. Eki, şunudun burun, partiya, məmləkətlik partiya qurultayda yuqarqıdək not sözlüdü. Dedi ki, Kamala Harris Amerikada Demokratla Partisinin kəlgisi ümididir və demokratiyanın ümididir, dəb görsətdi. Bu notuq sözləş Demokratlar Partisinin Kamala Harris'ə qollışı və 11-ci ayda ötküzülüdüqən Cumhuriyetçilər Partisi Prezident namzatı Donald Trump bilən bolğan saylan müsabıqsı da Demokratlar Partisinin ұtub çıxış qəlbə qılış şənçini müstəkəmlidir. Prezident Joe Biden Demokratlar Partisi Chicago'da ötküzüldüğün vəkillər qurultayı arıbıştık qızaq nokta qaylandı. Və partiya işçidir ki, səmimi qolluqçılarının orundunda durup, çavaq bilən qarışa erişiqi erişdi Prezident Joe Biden. Prezident Joe Biden qızı Ashley'nin tunuşturuşu bu üçün meydanı kırıp geldi. Və köz yeşini sürtüb turub, yürək bəlgilik lozungu kötürgən Amerikalı qolluq uçulağa, ammıqa qoluna kötürüb salam bərdi. Prezident Joe Biden şavqın sörən və alqışla sadalır işçidə közüqü yaş elib turub, Amerika qreş dallır qışındaq dedi, mən siləni söyüməm dedim. Sələ ərkillikini qoqdaşqı, bilət daşlaşqı təyyarlı qıldınlamı?
Sile Demokratlar partiyasını kollap, Amerikanı kollap, bilet taşlaşka teyyarla kıldınla mı? Yani saylandı bilet taşlaşka teyyarla kıldınla mı? Minen sual kuyuşum kuruksat kılınla. Sile Demokratlar partiyasının prezident namzati. Kamala Harris, yani muavin prezident namzati. Randaki muavin prezident namzati Tim Wallis. Ne kollap bilet taşlaşka teyyarla kıldınla mı? Prezident Joe Biden 7. ayının 23. günü prezident namzatlıkka özünü körsetmeydi kallıkını. Prezident saylımıdan çekinip çıkıdı kallıkını belki meşelini muavin prezident Kamala Harris'ka tavşırdı kallıkını bildirgen idi. Ben bu hizmetini bak yakşı körümen. Lekin Amerika Koşmuş Ştatlarını tekama yakşı körümen dedi prezident Joe Biden. Kamala Harris Peyşembe 8. ayının 22. günü Demokratlar Partisi memleketli kurultayının en ahırkı bir günü de prezident namzatga resmi körüstülüdü. Yine bir haber vatandaş. Avustralya'nın sabık vaziri Tayvan Cungo'nun köşmez mülki diyende Amerika Koşmuş Ştatları Avam Palatası'nın sabık başlığı Nancy Pelosi kattık tanıt kılıp ahmak sepsette edip görsetti. Mavzulu haber 8. ayının 16. günü Amerika Avaz'ın Taytlı programı dilan kılındı. Haber bundak başlandı. Washington, Amerika Koşmuş Ştatları Avam Palatası'nın sabık başlığı Nancy Pelosi, hanım Avustralya'nın sabık vaziri Paul Keating, bilen Tayvan meselesi doğrusu da keskin ilişti. Nancy Pelosi hanım, Keating efendine kattık tanıtılıp, onun Tayvan meselesi bu üç sözlüğün sözlerini ahmak, Adem söz deydiğin sözle dep görsetti. Bu iş bundak başlandı. Avustralya'nın sabık veziri Paul Keating bu adam ötken hep de Avustralya'da radyo şirketinin ikran söhbetini kabul kılganda Tayvan doğrusu tohtulup Tayvan Cungo'nun bir mülki dedi. Köçmez mülki dedi. Cungulukların köçmez mülki Cungu'nun bir kısmı buluşu gerek deyip görsetti. Bu doğru da Amerika Koşmuş Ştatları Devlet Meclisi Avam Palatası'nın sabık başlığı Nancy Pelosi hanım 8. ayının 13. günü Avustralya'daki Aşo Televiziye Stansı'nın sohbet programına katılıp Avustralya'nın sabık veziri Keating'in sözlerine katı kred diye verip mündak dedi, sepsete nadallık yani Tayvan Cungo'nun köşmez mülkü deyiş bu bir sepsete, bu bir nadan adam kıladığın sözler. Bekle sepseteleşken param. Tayvan herkes Cungo'nun köşmez mülkü emez. O yani Keating, Paul Keating bu noktunu bilişi gerek. Dep görsetti Nancy Pelosi hanım. Nancy Pelosi hanım yani mündak görsetti. Tayvan, fakat Tayvan gülü has. Tayvan o yerde demokratiyeni yolu koygan Tayvan halkının Tayvanıdır. Men Keating'in sözlerini, yani Avustralya'nın sabık veziri Keating'in sözlerini bir ahmaklı sözü deyip karayman. Nancy Pelosi hanım arkadılı sabık veziri Keating, Paul Keating bilen Cungo oturusu da zada kandan münasebet var. Deyip sual koydu. Ve onun yani Keating'in Cungo bilen ne münasebeti varlığını ben bilmeymen. Neymiş ki bunda söz kıldı? Lekin onun sözleri nöbette
Asya Tenç Okean rayonu bexatarlik mənpədiga masa salmaydı, deyip körsətdi Nancy Pelosi xanım. Avstraliyanın sabıq vəziri Paul Keating. Həftinin şikinci günü Nancy Pelosi xanımın sözlərgə cavab qaytırıb mündaq körsətdi. Nancy Pelosi xanım 2022-ci ili Tayvanı ziyaret qılıb, vəziyyətini ciddiləşdirib etdi. Nancy Pelosi xanımın Tayvanı ziyaret qılışı bir qaramlıq idi. Amerika ilə cüngü oturuş, oruş partlığı ilə taşlamaz qaldı. Nancy Pelosi şu vaxtı mündaq cavab qaytırgan idi. Avam Palatanın sabıq başlığı Nancy Pelosi xanım şu vaxtı mündaq cavab qaytırgan idi. Cüngü kompartiyası dünyadaki hər qaysı dövlət rəhbərlərindən Tayvanə ziyaret qilishin to'sib qolmaydi. Tayvanda jo'sh urib rivojlanayotgan demokratiya nima deydi? Ham Tayvan erishgan natijalarni gavdalandirib Tayvan bilan hamkorlashadigan va'dasini qaytishariladi. Amerika davlat rahbarlari ham shunday qildi bo'lmasan, Nancy Pelosi xonimga o'xshash başqa əllə dövlət rəhbərləri həm şunda qılıdı. Tayvan bilən görüşüdü, sözlüşüdü, barıdı, ziyarət qılıdı. Tayvan demokratiyası birgə vədisini qayta şəriyiləydi, dəb görsətdi. Biyədə bu, Avustraliyanın sabıq vəziri Paul Keating Tayvan cüngunun köçməz mülki. Bu, bir zor səvəllik vətəndaş. Bu, təpəkkürdəki yeniliş. Qatıraq etqəndə bir bilgirlaş. Tayvan qandaşı gücünə köçməs molekul əsas nəmə? Bunun bir əsas təpşin kirək, tarixi əsas təpşin kirək, qanuni əsas təpşin kirək, yəki mədəniyyət əsası təpşin kirək. Tayvandakı yaşayatqan Xitayla hazır demokratik Xitayla. Əsl təkdik demokratik Xitay bolsun, əsl təkdik Xitay bulanın. Çanqırılıqdan köçüb bağan köçməlləri təkdən əsiniz. Keting əpəndi, bu qandaşı ki Tayvanın zimini, Tayvanın köçü, oy, cüngunun zimini, cüngunun köçməz mülkü buldu, bunda qaydı yox. Biz bu noktada müşü pikirdi, biz Avam Palatanın sabah başlığı Nancy Pelosi xanımını qollaymış. Nancy Pelosi xanımının 2022-ci ili 8-ci ayının 2-ci günü Tayvan Taybini ziyaret qılışı bu cahan tarixidir ki, dəbdəbilik. Alem şümul. Evlatın evlatı çaknap durduğun, nur yaratkan ziyaretler. Nur dek parlap durduğun ziyaretler. Biz Nancy Pelosi hanımdan bu ziyaretini mukumlaştırmış. Çünkü onun Amerika oturusu uruş partlaş taşlamaz kaldı depti. Avustralya'nın sabah veziri Paul Keating. Hatırcam bulan efendi, Cungulukla Tayvan'a herkes uruş kullanmaydı, hücum kullanmaydı, uruş açılmaydı. Hem Tayvan'a uruş kılgan niyetimi yok. Ben de dedim ki, efendim düşünüp kılın, bu paketli vəziyyət ciddiliği peyda kılıp, Cungulukla hükmürallı kılışını devamlaştırıştın başka hiç kandak maksatımız. Cungulukla bütün heybisi, tehdidi, popuzları delmuşun noktunu üzüge vəzip kılgan iştar. Paul Keating efendi.